Azərbaycanda 4,4 və 6 maqnituda gücündə ardıcıl 2 zəlzələ baş verib. Report AMİA'nın Respublika Seismoloji Xidmət Mərkəzinə istinadən xəbər verir ki, ilkin məlumatlara əsasən yerli vaxtla saat 23:19-da Pirqulu stansiyasından 7 km cənubda Ağsu ərazisində zəlzələ qeydə alınıb. Zəlzələ episentrdə 5 bala yaxın, ətraf rayonlarda 4-3 bala qədər hiss olunub. Ardınca yerli vaxtla saat 23:31-də Pirqulu stansiyasından 11 km cənub-qərbdə İsmaili ərazisində zəlzələ qeydə alınıb. Zəlzələ episentrdə 6 bal, ətraf rayonlarda 5,3 bala qədər hiss olunub.